Mən Babayeva Aidə, 29 yaşım var. Bu videoda mən inşallah sizinlə Breakit barədə söz açmaq istəyəcəm. Yəni necə oldu ki, mən bu qərara gəldim, bu fikirə gəldim və ümid edirəm ki, bu videolar silsilə şəklində davam edəcək. İlk öncə onu demək istəyirəm ki, mən artıq bir dəfə dişlərimə plastinka yerləşdirmişəm. Bu Rusiyada baş vermişdi. Onda mənim hardasa 7-8 yaşım olardı. Və ondan sonra mənə demişdi ki, həkim, mən ikinci dəfə də plastinkanı qoymalıyam dişlərimə, artıq breakit. Lakin təəssüf ki, mən bu müalicəni davam etdirmədim və bir neçə müddət əvvəl mən bir həkimlə tanış oldum. Düzdür, mənim hal-hazırda dişlərimdə elə böyük bir nəzərə çarpan qüsur yoxdur. Lakin mən istəyirəm ki, dişlərim çox ideal bir vəziyyətdə olsun, çox gözəl olsun. Yəni ki, heç bir kompleksiz mən gülümsəyə bilim. Ona görə mən elə bir qərara gəldim ki, mən indi dişimə breakit yerləşdirim, üst çənəmə breakit yerləşdirim və inşallah ki, sizinlə bu nəticələri və sevincimi sizinlə bölüşə bilim. Bunu da qeyd etmək istəyirəm ki, mənim hal-hazırki doktorum Kerim Metiyevdir və biz onunla ilk görüşdə mənim dişlərimin panoramasını, rentgenini və fotolarını çəkdik və sonra onunla birlikdə biz bu fotoları, rentgeni baxdıq və doktorla birgə elə bir məsələdə gəldi ki, mənim həqiqətən dişlərimə breakit qoymaq mütləqdir. Çünki breakit mən inşallah ki, bütün komplekslərdən azad edəcək. Mən rahat şəkildə danışa və gülümsəyə biləcəm. Gələn video yəqin ki, mən artıq dişlərimdə breakit olacaq. Yəni, breakiti mən yerləşdirəcəm və onda siz mənim bu breakiti dişlərimdə necə göründüyünü və ümumiyyətlə öz hisslərimi, bu məndə nə qədər rahatdır və yaxud da ki, narahatçılıqdır, öz hisslərimi sizinlə bölüşəcəm.